Heç kəsdən incimirəm. Heç kəsdən küsmürəm. Və məni istəyən də, istəməyən də hər kəsə yenə də təşəkkür eləyirəm. Bir aparıcı dostumuzdan çox incidim. Bilirəm kimdir, mənə demirsən, mən adını deməyəcəm. Hə, İstəsən çox- deyə bilərsin, amma Hə. bəlkə indi bəda Yox, etsən adını deyə onu. də bilərəm. Yəni mən o elə bir problem deyil. Mən onu çox istəyirdim. Mən də və çox istəyirdim, indi də çox Çox indi də istəyirəm, xətrini çox istəyirəm və çox yaxın da olmuşuq biz ondan. Niyə bəs Ya elə məni, oldu? Ya məni denən ki, təbrik eləyirəm, lap yaxşı. Amma biz onunla yaxın deyilik. O nə deməkdir? Mən o sözü başa düşmədim. Və mən bunun da istəmirəm ki, yəni bu belə necə deyim, desinlər ki, qalmaqal falan da eləmək istəmirəm. Amma sadəcə olaraq axı sən mənim evimdə dəfələrlə olmusan, qonağım olmusan. Ondan sonra sənin verilişində nə qədər insanlara mən yardım etmişəm sənin istəyinlə. Və bu bizim Zaurdur dostumuz, ATV-də çalışan Zaur. Zaur var. Baxşəliyev. Baxşəliyevdir. Və Zauru mən həqiqətən də bir gün deyil, iki gün deyil. Zauru mən artıq Mən Zauru çox istəyirəm, amma niyə belə Neçə dedi il, ki? bəlkə də 20 biz ildən- bəlkə də itirdi özünü o Bəlkə də xəbərdən. 20 ildən Çünki- çoxdur. Yəni Bəli. onun o sözü məni çox incitdi, çox mənə təsir elədi. Yəni desən ki, mənim dostumdur, burada nə olasıydı ki? Və yaxud da mən bütün verilişləri izləyirdim orada. Baxırdım verilişlərə, Aysun çıxan verilişlərə baxırdım. Və mən sənə söz verdim ki, dedim Tolik, Allah mənə kömək olsun. Mən birinci sənə gələcəm. Amma ikinci Lalə Azərtaca gələcəm. Çünki